Bakı gödərləşir, cənab prezidentin siyasətinin nəticəsində. Şəhər təmizdir, bunu həm bizimkilər, həm də xaricdən gələn qonaqlar xüsusilə qeyd edirlər. Bilirsiniz ki, Bakıda həm kommunal sahədə də islahat aparılır ingilislərin köməyi ilə və ingilislər onların son səfəri vaxtı xüsusilə qeyd edirlər ki, bugünləri bu McDonald İngiltərənin şirkəti qeyd etdi ki, bugünləri Bakı təmizlik baxımından Londondan üstündür.